Moskvada Azərbaycan xalqının müstəqilliyi uğrunda şəhid olanların 20 yanvar qurbanlarının xatirəsi yad edilməkdədir. İslam Mədəniyyət Mərkəzində Əhl-Beyt Cəmiyyəti tərəfindən təşkil edilən anım mərasimində möminlərə 20 yanvar hadisəsinin millətimizə və dövlətimizə verdiyi töhfələri, nə üçün 137 nəfərin canından keçdiyi izah edilib. Qurani Kərimlə başlayan tədbir ruhanilərin və diaspor nümayəndələrinin çıxışları ilə davam etdirilib. Əhl-Beyt Cəmiyyətinin sədri Nizami Baloğlanov çıxışında Azərbaycan xalqının azadlığı uğrunda candan keçənlərin yaxınları ilə yanaşı bütün Azərbaycan xalqına başsağlığı verib. Nizami Baloğlanov 20 yanvar hadisələrinin xalqımızın tarixində əvəzsiz yer tutduğunu və dönüş nöqtəsi adlandırıb. Moskva Əhl-Beyt İslam Cəmiyyəti olaraq 20 yanvar şəhidlərimizin xatirəsini yad elədiyi hər il olduğu kimi və bu bizim həm matəm günümüzdür, həm də qürur yerimizdir. Biz şəhidlərimizlə fəxr edirik və özümüz də bu yolda getməyə, cavanlarımız da bu yolda, yəni torpaqlarımız uğrunda cihad eləməyə, lazım olsa şəhid olmağa sövq edirik inşallah. Çıxışlarında isə tanınmış ilahiyyatçılar, Ayətullah İstaninin Azərbaycan və Rusiya üzrə səlahiyyətli nümayəndəsi Şeyx Məhəmməd Mosuli, Hüccət-ül İslam və Əl-Müslümin Əkbəri Ciddi, Ağa Rəşid Talıblı, Asif Bağırov 20 yanvar hadisələrinin Azərbaycan xalqının azadlığa, suverenliyə olan məhəbbətinin göstəricisi olduğunu qeyd ediblər. Bu günün Azərbaycan tarixindən silinməyəcəyini və xalqın yaddaşında daim yaşayacağı vurğulanıb. Dini baxımdan isə 20 yanvar qurbanlarının xalqımıza şəhidlik məhfumunun qaytardığı nəzərə çatdırılıb. Anım mərasimi, duaların oxunması və soydaşlarımız tərəfindən ehsan süfrəsinin təşkili ilə sona yetib. İqbal Rüstəmov, Şümət Külverdiyev, İntiraz Moskva.